Olduqca qədim şəhərdir Bakı. Salınma tarixi tam məlum olmasa da, bəzi mənbələrdə 5500 ildən çox yaşı olduğu qeyd edilir. Yarandığı gündən də çox hadisələr gəlib başına. Daim düşmənin hədəf nöqtəsi olub. Strateji mövqeyi tarixiliyi idi onun başına gətirilən müsibətlərin əsas səbəbi, sonralar isə təbii sərvətləri. 1848-ci ildə dünyada ilk neft quyusunun məhz Bakıda qazılması ilə şəhər yeni inkişaf mərhələsinə qədəm qoysa da, onun düşmən hədəfinə çevrilməsinə də şərait yarandı. Tarixdə Bakı neftini ələ keçirmək istəyənlərin sayı heç də az olmayıb. Amma ən böyük düşmənçiliyi Bolşevik erməni silahlı qüvvələri edib Azərbaycana. 1905-ci ildə Bakıdan başlayan qırğın Şuşa, Zəngəzur, İrəvan və digər qəzalara da yayıldı. Bu nə ilk idi, nə də son oldu. Daha bir soyqırımı planı 1918-ci il üçün planlaşdırıldı və reallaşdırıldı da. Martın 31-də həyata keçirilən bu soyqırımı faktı tarixin ən dəhşətli, amansız və xüsusi qəddarlıqla həyata keçirilən hadisələrindən biri oldu. Amma yenə də nə Azərbaycan xalqının əzmini qıra, nə də iradəsini sındıra bildilər. Elə həmin ilin mayında Xalq Cümhuriyyətinin əsası qoyuldu. Bakı isə 1918-ci ilin 15 sentyabrında azadlığına qovuşdu. Əməkdaşımız Həmidə xanım Ağayevə sıradakı video materialla düz 105 il əvvələ həmin tarixə nəzər salıb. Qafqaz İslam ordusunun dəstəyi ilə Bakının xilas olunma gününə. Gəlin keçmişimizi bir daha birlikdə vərəqləyək. Taleyini dəyişən gündən 105 il ötür. Qafqaz İslam ordusunu Bakını işğaldan azad etməsi Azərbaycanın istiqlal tarixində Xalq Cümhuriyyətinin qurulmasından sonra ən mühüm hadisə kimi qeyd olundu. Müstəqilliyə yenicə qovuşmuş, beynəlxalq aləmdə hələ tanınmayan gənc dövlətimizin ərazi bütövlüyünü təmin etmək imkanları yetərincə deyildi. 1918-ci ilin mayında Azərbaycanın müstəqilliyinin elan olunmasına baxmayaraq, ölkə ərazisinin bir hissəsi, Bakı və ətraf rayonlar erməni və bolşeviklərin nəzarət altındaydı. Düşmənin hücum və qırğınları əhalini çətin vəziyyətdə qoymuşdu. Çünki təkcə xalqımıza deyil, bütünlükdə tariximizə divan tutulmuşdu. Bakının qurtuluşu Azərbaycan tarixinin çox mühüm bir dövrünü təşkil edir. Azərbaycanın azadlığı, istiqlaliyyəti və bizim 1918-20-ci illərdə qurduğumuz Azərbaycan Xalq Cümhuriyyəti birbaşa Bakının qurtuluşu ilə bağlıdır. Qeyd etmək istəyirəm ki, azad edilən yalnız Bakı şəhəri deyildi. Gəncədən başlayaraq Bakıya qədər olan böyük bir ərazi erməni düşmənləri tərəfindən, silahlıları tərəfindən azad edildi. Belə bir şəraitdə özünün çox ağır vəziyyətdə olmasına, Avropa dövlətlərinin Türk qoşunlarının Azərbaycana gəlməsinə etirazına baxmayaraq, ölkəmizi tək qoymayan Osmanlı Türkiyəsi, Nuru Paşanın komandanlığı altında 1918-ci ilin avqust-sentyabr aylarında öz tarixi vəzifəsini şərəflə yerinə yetirdi. Sentyabrın 6-sından başlayaraq Türkiyədən göndərilən 15-ci piyada diviziyası da nəhayət ki, Ağstafaya çataraq oradan qatarla Gəncəyə yola düşdü. Elə həmin gün saat 10-da Gəncə Dəmir Yolu stansiyasında diviziyanın şəxsi heyətinin qarşılanması oldu. Bundan sonra 15-ci diviziya Bakı ətrafına yola salındı. Bu diviziyanın gəlişi ilə Bakı üzərinə həlledici hücuma hazırlıq son mərhələsinə qədəm qoydu. Hücumun təşkili məqsədi ilə sentyabrın 10-da Qafqaz İslam Ordusu komandanı Nuru Paşa və Azərbaycan Korpusunun komandanı Əliyağa Şıxlinski Bakı ətrafına gəldilər. Ordusu böyük bir zərbə qüvvəsi var idi. Türkiyənin zərbəsini ingilislər də yaxşı bilirdi. Çünki Birinci Dünya müharibəsində bir neçə cəbhədən xüsusilə Çanaqqala döyüşündə olan zərbəsini görmüşdü. Və buna baxmayaraq əlbəttə düşmən idi. Ona görə Türkiyə ordusu böyük bir qüvvə toplayıb, böyük bir iradə ilə, böyük bir cəsarət ilə, böyük bir qardaşlıq köməyi ilə məhz əksuma keçib, düşməni düz biləcəyə kimi gətirib çıxarmışdı. Müzəffər Qafqaz İslam ordusu, hansı ki onun tərkibində dediyim kimi Türk ordusu idi, Azərbaycan ordusu idi, bura birləşmişdi. Xalqın qüvvəsi ilə daxildən kömək edirlərdi təbiidir. Məhz Bakı azad edildi. Türk ordusunun Bakını Bolşevik daşnaq işğalından azad etməsi şəhərdə əsil bayrama səbəb oldu. 1918-ci ilin noyabr ayının 10-da məhz bu binada Nuru Paşanın şərəfinə böyük bir ziyafət verildi. Və bu ziyafət haqqında da reportajı kim yazsa yaxşıdır? Üzeyr Hacıbəyli.
o dövrdə çıxan Azərbaycan qəzetində Üzeyir bəyin böyük bir yazısı çıxdı. Nuru Paşanın şərəfinə verilən ziyafət haqqında. Və Məmmədəm Rəsulzadə burada çıxış etdi. Bilirsiniz nə dedi? Dedi, başımız üzərində bir nuru günəşi doğdu. Biz inanırıq ki, bu günəş həmişə parlayacaqdır. Azərbaycan növbəti dəfə müstəqillik qazandıqdan sonra hər il sentyabrın 15-də təkcə Bakıda deyil, Şamaxıda, Göyçayda və digər rayonlarda da ölkəmizin ərazi bütövlüyü uğrunda şəhid olan türk əskərlərinin məzarları ziyarət olunur, onların xatirəsi ehtiramla yad edilir. Qarşısında durduğumuz abidə Osmanlı ordusunun Bakını işğaldan azad etmək məqsədi ilə həyata keçirdiyi hərbi əməliyyatlar nəticəsində şəhid olan 1130-dan çox əsgərin əziz xatirəsinə həsr olunub. Bugün də hər bir azərbaycanlı şanlı tarixin vərəqlərinə həkk olan müzəffər qalibiyyətlə qürur duyur. Həmidə xanım Ağayeva, Bağır Kərimov, Kamran İsayev, Xavər Zayrova həftənin yekunu üçün.